NIP testi nədir? NIP testi heç bir müdaxilə olmadan yalnız anadan alınan qan nümunəsi üzərində dölün genetik xəstəliklərinin yoxlanılmasıdır. Hamiləliyin ilk həftələrindən fetal hüceyrələr ananın qanına daxil olur və hamiləliyin boyu orada qalır. Bu testlə bəzi mikrodelesiya sindromları, həmçinin ən çox rast gəlinən xromosom anomaliyaları, Down, Patau, Edwards sindromu, itirilmiş və ya ekstra XY xromosomunu aşkar edə bilir. Son zamanlar NIP testinin tək gen xəstəliklərinin skriningi üçün də tətbiqi başlanılıb. Bu metodun üstünlükləri odur ki, ciddi fetal xromosom anomaliyaları çox erkən aşkarlan bilir və o adətən hamiləlik zamanı aparılan ikili və üçlü skrining testlərindən xeyli yüksək səviyyə dəqiqliyi göstərir. Dölün cinsini də bu metodla dəqiqləşdirmək mümkündür. Müdaxilə tələb olunmadığı üçün heç bir ağırlaşma və düşük riski yoxdur. NIP yüksək riskli qadınlarda müəyyən fetal aneuploidiya üçün skrining testi kimi təsdiq edilmişdir. Yüksək risk göstəricilərinə irəli ana yaşı, qan serumunun pozitiv göstəricisi, anormal fetal ultrasəs nəticələri və əvvəlki patoloji hamiləlik daxildir. Bununla belə son tədqiqatlar riskdən asılı olmayaraq bütün hamilə qadınlarda NIPT-in effektivliyini təsdiq edir. NIPT skrining testi olduğu üçün 98% xromosom xəstəliklərin aşkarlanması mümkündür.